Assalamu alaikum. Откуда едешь? Узбекистан, да, это да, я Мек. Мек, хац. Хач. Зиярат сделал? Сделал. На этом машину ездил? Да. Ай, Аллах кабул эйлесин. Бахун, кардаш, бах, бунан. Özbəkistandan gedib haca, hacdan Türkiyə ziyarət edib qayıdır. Bura deyək ki, turetski flag vidil da. Bəli, bu nə yes? Turetski flag o tiyə vidil da. Səz ya, pokajı. Ha. Ay, Allah qəbul eləsin, baxın. Görün, nə ilə gedib, nə tər qayıdıb, daha. Daha, bu da bunun Türkiyənin bayrağı. Bu da bunun produktu. Bu maşından bu adam haca gedib, hacdan gəlib. Allah qəbul eləsin. Bax, yaxşı had. Allah ziyarəti qəbul eləsin. Allah ziyarəti qəbul eləsin.